Prezident İlham Əliyev Bakıda Hərbi Qənimətlər Parkının açılışında iştirak edib. Prezident İlham Əliyevə Hərbi Qənimətlər Parkının ilk ziyarət bileti təqdim edilib. Zəfər paradının ən yadda qalan və rəmzi kompozisiyalarından biri Azərbaycan Silahlı Qüvvələrinin işğaldan azad olunan torpaqlarda düşməndən qənimət götürdüyü 2000-dən çox avtomobilin nömrə nişanından hazırlanan lövhə də parkın ərazisindədir. Birinci Qarabağ müharibəsindən sonra ermənilər azərbaycanlıların şəxsi maşınlarının nömrələrini götürüb işğal edilmiş torpaqlarda nümayiş etdirdilər. Bir lövhə düzəltmişlər ki, göstərsinlər ki, azərbaycanlılar öz dədə-baba torpaqlarından didərgin salınıb. Əslində, bu hərəkət Ermənistan Azərbaycana qarşı, xalqımıza qarşı etdiyi etnik təmizləmənin təzahürüydü. Çünki mülki vətəndaşlar öz əmlakını qoyub, bəziləri ayaq yalın, işğal edilmiş torpaqlardan çıxmağa məcbur olmuşlar. Ermənilər bu lövhəni xarici turistlərə nümayiş etdirərək öz ordusunun gücünü göstərməyə çalışırlar. Mif yaratmağa çalışırlar ki, güya ki Ermənistanın məğlub edilməz ordusu var, azərbaycanlılar isə öz şəxsi maşınlarını qoyub öz torpaqlarından çıxmışlar. Biz bunu unutmamışıq. Və bu lövhə erməni fərariliyinin təzahürüdür. Çünki bu nömrələr hərbi yük maşınlarının nömrələridir. 522 hərbi yük maşını Azərbaycan ordusu tərəfindən məhv edilib və ya qənimət kimi götürülmüşdür. Və elə müharibənin getdiyi dövrdə mən göstəriş vermişdim ki, nömrələr yığılsın, saxlanılsın, gün gələcək, biz bu nömrələri nümayiş etdirəcək. Və dekabrın 10-unda keçirilmiş hərbi paradda bu lövhə nümayiş etdirildi. Azadlıq meydanında, bütün xalqımızın gözü qarşısında Ermənistanın məğlubiyyəti, erməni fərariliyi bir daha göstərildi. Və bugün Hərbi Qənimətlər Parkında bu lövhə nümayiş etdirilir və burada sərgilənən yük maşınlarının nömrələri sadəcə götürülmüş texnikanın kiçik hissəsini təşkil edir. 522 düşmənin yük maşınını məhv edilib, qənimət kimi götürülüb və bura gələn hər bir insan, Azərbaycan vətəndaşı, ölkəmizin qonağı gələcək və bunu görəcək. Və ermənilər də bunu görsünlər. Görsünlər ki, onların bəd əməlləri cavabsız qalmadı. Budur onlara verilən cavab. Qarabağ Azərbaycandır. Parkın giriş hissəsində ermənilərin döyüş bölgəsindən uzaqda olan ərazilərə raket zərbələri endirməsi, dinç sakinləri qətlə yetirməsi barədə faktları xronoloji ardıcıllıqla özündə əks etdirən lövhə yerləşdirilib. Burada Şuşaya atılmış İskəndər M raketinin qalıqları da var. Şuşanı və bu İskəndər M raketləri ilə ermənilər atəşə tutmuşdular. Hardandı bu raketlər Ermənistan ordusunda? Bu raketlər olmamalı idi. Artıq bu əyani sübutdur. Ermənistanın hərbi cinayətinin sübutudur. Və biz cavab istəyirik. Bu ölümcül silah Ermənistanın əlinə necə düşdü? Hələ ki cavab ala bilməmişik. Amma alacağıq. Hər kəs gəlsin, görsün, Şuşanı, bizim qədim şəhərimizi Ermənistan İskəndər M raketləri ilə məhv etməyə çalışırdı. Şuşanı biz azad edəndən sonra bundan istifadə etdilər. Bizdə kifayət qədər məlumat var. Sadəcə olaraq biz rəsmi açıqlama gözləyirik. Hər kəs gəlib bunu görəcək.
erməni vəhşiliyinin, hərbi cinayətin növbəti əyani sübutudur. Prezident İlham Əliyev daha sonra mühəndis maniyyə sistemləri, döyüş postu və əskər kazarması ilə tanış olub. Hərbi qənimətlər parkı ilə tanışlıqdan sonra Prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev təltif olunan hərbi qulluqçularla görüşüb. Salam, cənab zabitlər. Əlir. Əziz hərbçilər, bugün sizə dövlətimizin yüksək hərbi mükafatları təqdim edilir. Bu mükafatlar müharibədən sonra mənim təşəbbüsümlə təsis edilmişdir. Mükafatların adlarını da özüm vermişəm. Vətən müharibəsi qəhrəmanı ulduzu, Zəfər və Qarabağ ordenləri yeni təsis edilmiş yüksək hərbi mükafatlardır. Təntənəli mərasimimizin əvvəlində xahiş edirəm ki, vətən müharibəsində qəhrəmancasına həlak olmuş şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əyləşin. Allah onların yaxınlarına səbir versin. Şəhidlərimizin yaxınları üçün təsəlli odur ki, onlar öz canlarını vətən uğrunda qurban verdilər. Təsəlli odur ki, torpaqlarımız azad olundu. Ərazi bütövlüyümüz bərpa edildi. Eyni zamanda təsəlli odur ki, şəhidlərimizin intiqamını biz döyüş meydanında aldıq. Şəhidlərimizin qanı yerdə qalmadı. Həm ikinci, həm də birinci Qarabağ müharibəsinin şəhidlərinin qanını döyüş meydanında aldıq. O cümlədən günahsız insanların, Xocalı qurbanlarının, digər mülki şəxslərin intiqamını düşməndən döyüş meydanında aldıq. Biz döyüşərək, vuruşaraq, qan tökərək ədaləti bərpa etdik, tarixi ədaləti bərpa etdik. Ərazi bütövlüyümüzü bərpa etdik. Düşməni torpaqlarımızdan qovduq. Bugünkü təntənəli mərasimin yeri təsadüfən seçilmədi. Biz bu mərasimi Yeni Bulvarda keçirdirik. Yeni Bulvar mənim təşəbbüsümlə bir neçə il bundan əvvəl salınmışdır. Və Yeni Bulvarın uzunluğu 12 kilometrdir. Müqayisə üçün deyə bilərəm ki, köhnə bulvarın uzunluğu cəmi 3 kilometrdir. Və bu bulvarın salınması dövlətimizin qüdrətini göstərirdi, xalqa olan qayğını göstərirdi. Bu yenilik idi, inkişaf idi, bu bizim gücümüzün təzahürü idi. Və ikinci Qarabağ müharibəsi də bizim gücümüzü göstərdi, müasirliyi göstərdi. Çünki biz 21-ci əsrin müharibəsini aparmışdıq və bugün artıq sir deyil ki, dünyanın aparıcı hərbi məktəblərində 2-ci Qarabağ müharibəsindəki əməliyyatlarımız, bizim uğurlarımız, qələbəmiz öyrənilir və dünya mətbuatında artıq dəfələrlə məlumat verilmişdir ki, dünyanın aparıcı ölkələri, o cümlədən Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Almaniya və digər inkişaf etmiş və digər ölkələr 2-ci Qarabağ müharibəsinin bütün aspektlərini öyrənirlər. Öz ordularını müasir standartlara, müasir tələblərə uyğunlaşdırmaq istəyirlər. Biz nəinki 21-ci əsrin müharibəsini nümayiş etdirmişik, biz dünyada heç vaxt olmayan qələbəni qazanmışıq. Çətin relyef şəraitində,
düşmənin bir neçə istehkamı qarşısında biz peşəkarlıq, məharət, güc, hərbi elm qoyduq və istədiyimizə nail olduq, düşməni torpaqlarımızdan qovduq. Biz inkişaf edərək torpaqlarımızı azad etdik. Çünki inkişaf bizim qələbəmizin əsasıdır. Əgər iqtisadi inkişaf olmasaydı, əgər bizim iqtisadi müstəqilimiz olmasaydı, biz bunu təmin etməsəydik, biz lazımı dərəcədə lazım olan müasir silahlar əldə edə bilməzdik. Ona görə burada bu təntənəli mərasimin keçirilməsində böyük rəmzi məna var. Yenilik, inkişaf, güc bu əsas faktorlardır. Bir də vətən sevgisi. Çünki bu bulvarın ərsəyə gəlməsi də bunun təməlində vətən sevgisidir. Çünki bu zona əvvəllər sənaye zonası idi və burada bir çox köhnəlmiş, sıradan çıxmış köhnə müəssisələr fəaliyyət göstərirdi. Bütün bu ərazi təmizləndi, yeni bulvar salındı və sağ tərəfdə olan boş yer də təmizlənib sərəncama götürüldü. Bu mərasimin burada keçirilməsinin digər səbəbi, bax, burada yerləşən hərbi qənimətlər parkıdır. Bu hərbi qənimətlər parkının açılışını bugün etdim. Və orada nümayiş etdirilən düşmənin dağıdılmış və qənimət kimi götürülmüş texnikası bir daha bizim gücümüzü göstərdi. Bir daha düşmənin məğlubiyyətini göstərdi. Burada nümayiş etdirilən texnika məhv edilmiş və qənimət götürülmüş düşmən texnikasının kiçik bir hissəsini təşkil edir. 125 artilleriya topu, 366 tank, 7 S-300 zenit raket kompleksi, 50-dən çox digər zenit raket kompleksləri, 522 yük avtomaşını və digər texnikalar məhv edilmişdir və qənimət kimi götürülmüşdür. Və hərbi qənimətlər parkına gələn hər bir insan ordumuzun, silahlı qüvvələrimizin gücünü görəcəkdir. İradəmizi görəcəkdir. Və görəcək ki, nə qədər bu qələbəni əldə etmək çətin idi. Çünki 30 il ərzində düşmən azad edilmiş torpaqlarda möhkəmlənirdi. İstehkamlar qururdu, səngərlər qazırdı, sığınacaqlar qazırdı. Bütün bunlara baxmayaraq, qəhrəmanlıq, peşəkarlıq, vətən sevgisi göstərərək Azərbaycan hərbçiləri bütün bu maneələri dəf edərək düşməni məğlub etdi. 30 il ərzində Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi öz həllini tapmırdı. Ancaq bizim problemlərimiz ondan daha əvvəl başlamışdır. Daha dəqiq desəm, 1987-ci ildə. Çünki 1987-ci ildə Heydər Əliyevi bütün vəzifələrdən, o cümlədən Politbüro üzvü vəzifəsindən uzaqlaşdıraraq ermənilərin əlinə fürsət düşdü. Və onlar bu fürsətdən istifadə etdilər. Heydər Əliyevin istifasından 2 həftə keçməmiş bir erməni millətçisi, Qarbaçovun müşaviri, onun sağ əli Aqambekyan Fransada olarkən, Fransa qəzetinə müsahibə verərkən demişdir ki, Dağlı Qarabağ Ermənistana birləşməlidir. Elə 87-ci ildə. Heydər Əliyevin dövründə heç vaxt buna cürət edə bilməzdilər. Ona görə dünya erməniliyin əsas hədəfi Heydər Əliyevdir. Çünki bilirlər ki, nə qədər ki o qüvvədədir, nə qədər ki o vəzifədədir, heç vaxt imkan verməz ki, erməni millətçiliyi baş qaldırsın. Necə ki, Azərbaycana rəhbərliyi dövründə 70-80-ci illərdə bütün separatçı meyllərin qarşısı elə yerindəcə alınırdı. İndi baxın, tarixə baxın, sanki heç nə dəyişilməyib.
Sovet vətəndaşı özünü akademik sayan Fransa'da bu açıqlamanı verir və bu artıq mövzu ortalığa atılır. Və ondan sonra biz yaxşı xatırlayırıq hansı proseslər baş vermişdi. Faktiki olaraq Dağlı Qarabağı Azərbaycandan ayırmışdılar. Xüsusi İdarə Etmə Komitəsi yaradılmışdır. Moskvadan bir adam göndərilmişdir. O da sırf erməni pərəz bir adam idi. Və faktiki olaraq o vaxtdan bizim problemlərimiz başlamışdır. Və Azərbaycana qarşı o vaxt çirkin informasiya kampaniyası aparılırdı. Bütün bunları yaşlı nəsil yaxşı xatırlayır. Müstəqillik əldə olunandan sonra nələr baş verdi? Müstəqillikdən 4 ay sonra Xocalı soyqırımı törədildi. Ermənistan və Sovet İttifaqının 366-cı alaylı hərbi cinayət törətdi, vəhşilik törətdi, dinç insanları qətlə yetirdi. Onların arasında uşaqlar, qocalar, qadınlar, Xocalı soyqırımı bugün dünya tərəfindən tanınır. Ondan çox ölkə bu soyqırımı rəsmən tanıyıbdır. Xocalı soyqırımından 3 ay keçəndən sonra Şuşa və Laçın işğal altına düşdü. Və məhz o vaxt faktiki olaraq hakimiyyətə gəlmiş və bu gəlişini rəsmiləşdirmək istəyən AKC Müsavat cütlüyünün həyanəti hesabına bunun nəticəsində Şuşa və Laçın işğal altına düşdü. Çünki onlar üçün hakimiyyətə gəlmək hər şeydən vacib idi. O vaxt Müdafiə Naziri onların adamı idi. Hansı ki söz vermişdi ki, əgər Şuşa əldən geçsə öz başına güllə çaxacaq. Bugünə qədər orada burada sülənir, tula kimi. Faktiki olaraq hakimiyyət de facto xalq cəbhəsi Müsavatın əlində idi. Və onlar Şuşa və Laçını ermənilərə təhvil verərkən Bakıdakı hakimiyyəti yıxmaq istəmişlər və buna nail oldular. Ondan bir ay keçəndən sonra hərbi çevriliş edərək, parlament binasını zəbt edərək hakimiyyəti devirdilər və qanunsuz olaraq hakimiyyətə gəldilər. Onların böyük həyanatidir. Və ondan sonra nələr baş verdi? Ondan sonra faktiki olaraq ölkə idarə olunmaz vəziyyətə düşmüşdür. Xaos, anarxiya, özbaşınalıq, hərcməcilik, talançılıq hökm sürürdü. Kətlər işğal altına düşürdü. Xalq cəbhəsi Müsavat hakimiyyəti Ermənistana benzin satırdı. Özləri də bunu etiraf etmişdilər. Bu video materiallar, kadrlar var. Özləri də etiraf eləmişdilər ki, özləri bu həyanətin içindədir. Ordunu gücləndirmək əvəzinə, ordumuza dəstək vermək əvəzinə ancaq öz hakimiyyətini möhkəmləndirirdilər. Naxçıvanda Heydər Əliyev blokada şəraitində imkan vermədi ki, ermənilər Naxçıvanı işğal altına salsınlar. Halbuki dəfələrlə belə cəhdlər olub və orada gedən sərhəddə şiddətli döyüşlərdə bizim hərbçilərimiz və mülki vətəndaşlar sinəsini qabağa verərək öz torpaqlarını müdafiə ediblər, məhz Heydər Əliyev faktoru hesabına. Onlar isə buradan Naxçıvana hərbi desant göndərirdilər ki, Heydər Əliyevi hakimiyyətdən devirsinlər. O vaxt daxili qoşunlar komandanı, bugün xaricdə gizlənən bir tula, ora desant göndərirdi. Torpaqlar əldən gedir, ermənilər kəndlərimizi zəbt edir. Onlar Naxçıvanda Heydər Əliyevə qarşı mübarizə aparırlar. Xalq cəbhəsi Müsavat həyanətkarları onların əməlləridir. Ancaq qorxdular, heç burunlarını soxa bilmədilər. Çünki xalq qalxdı. Dedilər ki, gələn kimi sizi məhv edəcəyik burada. Vətəndaş müharibəsinə start verdilər. Gəncəni bombaladılar. Azərbaycan əskərlərini əsir götürdülər. Torpaqlar işğal altında düşə-düşə. Bu həyanət deyir, bəs nədir? 93-cü ilin aprelində Kəlbəcəri düşmənə verdilər. Ondan sonra da təşvişə düşdülər, qorxuya düşdülər, depressiya düşdülər. Bugünə qədər də bu depressiyadan çıxa bilmirlər. Və öz canlarını qurtarmaq üçün
o vaxt məcbur olub Heydər Əliyev müraciət edib ki, onları burada prezident aparatının qarşısında asmasınlar. Onların dar ağacı hazır idi. Bir il cəmiyyə Azərbaycan xalqı bunlara dözdü. Amma görün, bir il ərzində nə qədər böyük ziyan vurdular. Torpaqlarımız əldən getdi, ordunu məhv etdilər, vətəndaş müharibəsindən start verdilər, qardaş qanını tökdülər. Ona görə mən deyəndə ki, bunlar xəyanətkardır, satqındır, düşməndir. Bax, buna əsaslanaraq deyirəm. Tarixi faktlara əsaslanaraq deyirəm. Və onların bu mənfur hissləti bugün də özünü bürüzə verir. İkinci Qarabağ müharibəsi zamanında da altdan-altdan bizim ordumuza şər ataraq, haqq işimizə şər ataraq düşmənin dərmanına su tökdülər. Ona görə bu tarixi bilmədən bugünkü reallığa düzgün qiymət vermək mümkün deyil. Və məhz Azərbaycan xalqının dəstəyinə arxalanaraq Heydər Əliyev 93-cü ildə hakimiyyətə gələndən sonra bütün xoşa gəlməz hallara son qoydu. Bütün qanunsuz silahlı birləşmələri tərk silah etdi. Sabitlik, qayda qanun yaradıldı və nizami ordu quruculuğu başlamışdır. Mən 2003-cü ildə hakimiyyətə gələrək prezident vəzifəsinə başlayaraq söz vermişdim ki, ərazi bütövlüyünü qoruyacağım və bu sözə əməl etdim. Azərbaycan ərazi bütövlüyü 17 il ərzində qorundu. Düşmənin bütün cəhdlərinə baxmayaraq hər hansı bir güzəşt edilmədi. Halbuki təzyiqlər də olmuşdur, təhdidlər də olmuşdur, mənə qarşı çevriliş cəhdləri olmuşdur. 2003-cü ildə Azadlıq meydanında Axıçı Müsavat cütlüyünün tör-töküntüləri hərbi çevriliş etmək istəmişdilər. Alınmadı, harp dəstəkləmədi. 2005-ci ildə Azərbaycanda Narıncı İnqilab təşkil etmək istəmişdilər. Artıq Narıncı bantları bağlamışlar başlarına. Narıncı çadırlar gətirilmişdir. Nə idi məqsəd? Məqsəd satqınları hakimiyyətə gətirmək. Onların əli ilə Qarabağı ermənilərə vermək və Azərbaycana rəhbərlik etmək. Mən bunu qoymurdum. Ona görə bəzi xarici paytaxtlarda qərar verildi ki, İlham Əliyevi devirməliyik. O vaxtda Narıncı İnqilab dəbi var idi. Orada, burada inqilablar baş verirdi. Bu inqilabların axırı nə oldu, indi hər kəs görür. Ölkələr bərbad vəziyyətdədir, böhrandan çıxa bilmirlər. 15 il artıq böhran hökm sürür, 17 il. Və o ölkələrin böhrandan çıxma ehtimalı çox aşağıdır. Yenə də xalq arxamda durdu. Yenə də xalq müstəqil siyasəti dəstəklədi. Və bütün təzyiqlərə, bütün cəhdlərə, ondan sonra da cəhdlər olmuşdu. Baxmayaraq, Qarabağ məsələsində 1% güzəştə getmədim. Bunun əksinə, 2003-cü ildə prezident seçkilərindən sonra demişdim ki, artıq nə danışılıb qalsın kənarda, mən bunu tanımıram. Sıfırdan başlamalı danışıqlar. Sıfırdan. Və bütün təzyiqlərə baxmayaraq buna nail oldum. Və məhz bunun nəticəsində Madrid prinsipləri ortalığa çıxdı. Bəli, Madrid prinsipləri bizi tam qane etmirdi və mən bunu gizlətmirdim. Ancaq Madrid prinsiplərinin əsasında bizim torpaqlarımızın azad edilməsi nəzərdə tutulurdu. Və mən dəfələr də demişdim ki, heç vaxt ölkəmizin ərazi bütövlüyü danışıqlar predmeti, mövzusu olmayacaq, olmayıb. Və həyat bunu təsdiqlədi. Mənim o vaxt danışıqların uğurla başa çatmasına inamım var idi. Çünki mən təzə seçilmişdim bu vəzifəyə. Hələ böyük siyasətin, riyakarlığın nə dərəcədə geniş vüsət almasından xəbərsiz idim. Hesab edirdim ki, kim hansı tərəf müqabili nəyi deyirsə, o da həqiqətdir.
Sonra anladım ki bütün bu illər ərzində bizi aldatmağa çalışmışlar. Məsələni həll etmək yox, dondurmaq istəmişdilər. Bu torpaqları erməni tapdağının altında daima saxlamaq istəmişdilər. Bu məsələlə bilavasitə məşğul olan beynəlxalq qurumlar. Onu sonra anladım. Ancaq bununla paralel olaraq danışıqları apararaq eyni zamanda hazırlıq işləri də gedirdi. Və mən bunu gizlətmirdim. Dəfələrlə demişdim ki, əgər sülh yolu ilə məsələ həll olunmasa, hərbi yolla biz bunu həll edəcəyik. Nəticədə də belə oldu. Nə demişəmsə, onu da eləmişik. Bütün bu illər ərzində demişdim ki, heç vaxt ikinci erməni dövləti bizim torpağımızda yaradıla bilməz. Demişdim ki, birinci erməni dövləti bizim tarixi torpağımızda yaradılıbdır. 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin birinci qərarlarından biri də İrəvanı Ermənistana vermək, paytaxt düzəltmək idi. Mən bunu qınamışam. Demişəm ki, bu xəyanət idi, satqınlıq idi, bağışlanmazdı. Azərbaycan Xalq Cümhuriyyətinin böyük xidmətləri var Azərbaycan xalq qarşısında. Ancaq biz tarixi malalamamalıyıq. Bilməliyik tarixi. Bilməliyik ki, 1918-20-ci illərdəki Azərbaycan Xalq Cümhuriyyəti fəaliyyət göstərirdi. Müstəqilimiz yarımçıq idi. İrəvanı verdik Ermənistana. Halbuki buna o vaxt İrəvandan olan nümayəndələr etiraz edirdilər. Onların səsinə fikir verən olmamışdır. Tam hakimiyyəti təmin edə bilmirdi Azərbaycan Xalq Cümhuriyyəti. İngiliz generalları burada meydan sulayırdı. Hətta bizim bayrağımızı təsdiq etmək üçün İngiliz generalı gərək əmir verəydi. Hər şey necə olub, elə də deməliyik. Saxta tarix uydurmamalıyıq. O qədər bizim üçün saxta tarix uydurmuşlar. Həm Sovet dövründə, həm müstəqilliyin ilk illərində. Elə biz elə saxta tarixin girovuna çevrilmişik. Hər şey bilməliyik. Kimin tarixdə hansı rolu var və nəticə nədən ibarətdir? Və danışıqlar masasında prinsipiallıq göstərərək, eyni zamanda biz güclü ordu yaradırdıq. Bütün bu illər ərzində, 17 il ərzində əsas bizim birinci xərclərimiz, büdcə xərcləri hərbi xərclər olmuşdur. Və biz istədiyimizə nail olduq. Ordunun döyüş qabiliyyəti möhkəmləndi, yüksəldi. Müasir silah, sursat, texnika ilə ordumuz təchiz edildi. Bir çox mənbələrdən biz bu texnikanı almışıq. Bir ölkədən asılı olmamaq üçün və buna nail olmaq üçün sənin gərək tərəfdaş ölkələrlə sıx əlaqələrin olsun. Çünki silah bazarı çox həssasdır. Burada ancaq kommersiya, biznes maraqları hər şey həll etmir. Siyasi məsələlər hər şey həll edir. Və biz tərəfdaş ölkələrdən elə texnika, elə silahlar almışıq ki, əgər bir mənbədən olan texnikaya bir şey olarsa, bizim rezerv imkanlarımız var. Və ikinci Qarabağ müharibəsi bunu göstərdi. İkinci Qarabağ müharibəsinə hazırlaşmalı idi və hazırlaşdıq. Siyasi sabitlik təmin edildi, vətəndaş birliyi təmin edildi, xalqın dəstəyini hiss edərək çox inamlı islahatlar aparıldı. Və siyasi müstəvidə artıq vəziyyət sağlamlaşdı. Beynəlxalq müstəvidə bizə sərf edən önəmli qərar qətnamələr qəbul edildi beynəlxalq təşkilatlar tərəfindən. Mən bu barədə əvvəlki illərdə danışarkən bəziləri hesab edirdi ki, bəli, bunlar qəbul olundu, amma bunun nəticəsi yoxdur. Bugün gördük bunun nəticəsini. Hər kəs gördü bunun nəticəsini. BMT Təhlükəsizlik Şurasının qətnamələri var idi. Ondan başqa ciddi bir sənəd yox idi. BMT Baş Assambleyasının qərarı, Qoşulmama Hərəkatının qətnamələri, İslam Əməkdaşlıq Təşkilatı, Avropa Parlamenti, hətta Avropa Şurası Parlament Assambleyası həmişə bizə düşmənçilik mövqe sərgiləri. Onlar da məcbur olub ərazi bütövlüyümüzə dəstək
nümayiş etdiriblər. Bütün bunlar siyasi və hüquqi baza yaradıbdır. Və əgər bu olmasaydı, müharibə dövründə bizə qarşı Minsk qrupuna həmsərlik edən ölkələrin BMT-dəki təşəbbüsü nəticə verə bilərdi. Bunu da hər kəs bilsin. Biz çoxları bilmir. Müharibə gedə-gedə bizə qarşı sanksiyalar tətbiq etmək istəyirlər. Biz öz torpağımızda vuruşuruq. Biz öz ərazi bütövlüyümüzü bərpa edirik. Bizə qarşı sanksiyalar tətbiq etmək ədalətsizlikdir, vicdansızlıqdır. Kim idi bunu təşkil edən? Minsk qrupuna həmsədrilik edən ölkələr. Kim bunun qarşısını aldı? Bizə dost olan ölkələr. Qoşulmama hərəkatına üzv olan ölkələr. Çünki biz qoşulmama hərəkatının sədri kimi özümüzü ləyaqətlə aparmışıq. Bu ölkələrə kömək eləmişik. Həm maliyyə yardım eləmişik, humanitar yardım eləmişik. Covid-lə bağlı 30-dan çox ölkəyə humanitar, maliyyə yardım göstərmişik. Onların maraqlarını müdafiə eləmişik. Və onlar da öz növbəsində bizə dəstək verdilər. Düzdür, hər hansı bir qətnamə qəbul olunsaydı belə bizi dayandıra bilməzdi. Heç kim və heç nə bizi dayandıra bilməzdir. Və mən müharibə dövründə dəfələrlə xalqa müraciət edərək demişdim. Rədd olsun düşmən bizim torpağımızdan, mən müharibəni dayandırıram. Ona görə beynəlxalq müstəvidə hazırlıq aparılmalıydı. İqtisadi sahədə hazırlıq aparılmalıydı. Biz əgər hansısa bir ölkədən, yaxud da ki, hansısa beynəlxalq maliyyə qurumundan asılı olsaydıq, biz müharibəni apara bilərdik mi? Əlbəttə ki, yox. Min cürə təzyiq edəcəklər bizə, təhkid edəcəklər. İmkanlarımızı kəsəcəkdilər. İqtisadi müstəqillik əsas məsələlərdən biri idi. Buna da nail olduq. Enerji müstəqilliyinə nail olduq. Tarixi layihələri həyata keçirdik. 2006-2007-ci illərdə neft-qaz kəmərləri inşa edildi. Əgər o kəmərlər tikilməsiydi, bizim bu qədər vəsaitimiz olmazdı. Vəsait yoxdursa, silah da olmayacaqdı. Silahları bizə heç kim bağışlamayıb. Ermənistandan fərqli olaraq 5 milyard dolları heç kim hədiyə eləməyib. Onların məhv edilmiş və qənimət götürülmüş silahların dəyəri 5 milyard dollardır. Biz pulla almışıq. İqtisadi müstəqillik olmasaydı necə ala bilərdik? Müharibəni necə apara bilərdik? Və torpaqlar əbədi ermənin tapdağı altında qala bilərdi. Ona görə iqtisadi müstəqillik. Bu sahədə hazırlaşdıq. Ermənistanı dalana çevirməliydik. Bütün nəqliyyat, kommunikasiya, enerji xətləri elə çəkdik ki, onlardan yan keçdi. Nə qədər təzyiqlə üzləşdim mən? Yox, bu xət Ermənistan üzərinə keçməlidir. Dəmir yolu Ermənistan üzərinə keçməlidir. Bakı-Tbilisi-Qars inşa edilməməlidir. Biz buna kredit verməyəcəyik. Dedim, vermirsən, cəhənnəmə vermə. Mən özüm kredit vermişəm bunu Gürcüstana. 725 milyon dollar. Nail olduq, onu tikdik, Ermənistan dalana çevrildi. Bu özlüyündə nəyə gətirdi, çıxartdı ki, oradan köç başlamışdır. Ermənistandan kütləvi köç başlamışdır. Köç olan kimi bazar daralır. Bazar daraldıqca heç kim investisiya qoymaz. Adam gərək dəli olsun Ermənistana investisiya qoysun. Həm o illərdə, xüsusilə indi. Beləliklə, Ermənistanı iqtisadi cəhətdən çöktürmək əsas vəzifələrdən biri idi və mən bunu gizlətmirdim və buna nail olduq. Gənclərimizi vətənpərvərlik ruhunda tərbiyə olunması ən vacib məsələlərdən biridir və ikinci Qarabağ müharibəsi göstərdi ki, bu sahədə də böyük uğurlar əldə edilir. Və əlbəttə ki, ilk növbədə ordu quruculuğu, ordunun maddi texniki təchizatı, döyüş qabiliyyəti, peşəkarlığı, xidmət şəraiti, hərbçilərin məişət şəraiti yaxşılaşdırıldı. Və elə güclü ordu yaratmışıq ki, beynəlxalq reytinglərdə həmişə 50-ci yerlərdəyik. İndi bu xaribədən sonra daha da yüksək yerlərə təbii ki, qalxacaq. Və bu xaribə dövründə gücümüzü göstərdik.
Ermənistana biz şans verirdik. Hələ 2016-cı ildə aprel döyüşləri zamanı şans verdik. Və o vaxt ki xunta başçısı Sarkisyan acı məğlubiyyətdən sonra torpaqları bizə qaytarmaq sözü vermişdi mənə. O vaxt aprel döyüşləri gedə-gedə onlar gecə gündüz Moskvaya Rusiyanın baş qərargah rəisinə zəng edirdilər ki, Azərbaycana deyin ki, müharibə dayansın. Yalvarırdılar. Biz o şərtlə dayandırdık ki, dərhal danışıqlar başlasın. Və başlamışdır. Müharibə dayanandan sonra, bir aydan sonra Viyana'da artıq Minsk qrupunun həmsədr ölkələrinin Xarici İşlər Nazirləri səviyyəsində görüş keçirmişdir. Nə üçün o vaxta qədər bu səviyyədə görüş keçirilmirdi? Amma indi aprel döyüşlərində biz ermənilərin başına bir zərbə vurandan sonra dərhal may ayında keçirildi. İyun ayında Rusiyada zirvə görüşü keçirildi. Və Sarkisyan söz vermişdi mənə ki, mənə iki həftə vaxt lazımdır. Mən indi söz verirəm ki, bunu həll edəcəm. Dedim, yaxşı. Çıxdı, getdi. Ondan sonra orada ya özləri təşkil eləmişlər, ya özü-özlüyündə belə bir hadisə yaranmışdı, o polis bölməsini zəbt etmişlər. Bunu bəhanə gətirərək imtina etdi. Yenə də bizi aldatdılar. Tək Sarkisyan yox. Onların hamısı. 2018-ci ildə Naxçıvan əməliyyatı. Yenə də onlara dərs verdik. Yenə də göstərdik ki, axırı pis olacaq. Məhv edəcək sizi. O da dərs olmadı. O da düşdü hakimiyyət dəyişikliyinə. Ermənistana təzə hakimiyyət gəlmişdi. Ondan bir ay sonra biz uğurlu əməliyyat keçirərək önəmli strateji yerləri Naxçıvanda sərhəddə götürmüşük və artıq Qarabağa gedən yola tam nəzarət edirdik. Və müharibə dövründə, indi bu sir deyil, bilirdik ki, nə aparılır Dağlı Qarabağa. Bilirdik. İstənilən an o yolu kəsə bilərdik. Sadəcə olaraq buna ehtiyac yox idi. O da dərs olmadı. Ondan sonra bizdən vaxt istədilər. Yeni hakimiyyət ki, vaxt verin, biz burada daxili problemləri həll edək. Köhnə bu xunta nümayəndələrinin problemlərini həll edək. Bizə vaxt verin, biz həll edəcəyik. Yenə də aldatdılar bizi. Ondan bir il sonra Ermənistan başnaziri çıxıb demişdi, Dağlı Qarabağda Qarabağ Ermənistandır. O nə demir? Deməkdir ki, danışıqlar qurtardı. Mənasızdır. O danışıqların sonuydu. Və digər təhribat xarakterli addımlar, hərəkətlər, çıxışlar göstərirdi ki, Ermənistan torpaqları qaytarmaq istəmir. Və azad edilmiş torpaqlarda gördüyümüz mənzərə sizin dəf etdiyiniz o təmas xətləri, o müdafiə xətləri göstərir ki, bir qarış torpaq vermək istəmirdi. Başımızı aldatmaq, öz himayədarlarına arxalanmaq, onlardan müftə silah almaq, siyasi dəstək almaq, onların ölkələrində yaşayan lobbiçilərdən istifadə etmək və əbədi bizi bu vəziyyətdə saxlamaqdır. Bu idi onların niyyəti. Ondan sonra iyul, sentyabr aylarında təhribatlar dövlət sərhədində, Ondan sonra avqust ayında diversiya qrupu göndərildi və sentyabr ayında artıq ikinci Qarabağ müharibəsi başlamışdır. Müharibə ilə bağlı Azərbaycan xalqının geniş təsəvvürü var. Vaxt keçdikcə ayrı-ayrı əməliyyatlar haqqında da məlumat verəcək. Ancaq 44 günlük vətən müharibəsi bizim gücümüzü, iradəmizi, birliyimizi göstərdi. Göstərdi ki, heç vaxt Azərbaycan xalqı bu vəziyyətlə barışmayacaq. Biz düşməni hər gün qovurduq, hər gün. 44 gün ərzində bir dəfə də Azərbaycan silahlı qüvvələri geriyə addım atmamışdılar. Halbuki müharibələrdə olur hücumlar, geriyə dönmələr, manevrlər bir dəfə də Ermənistan uğurlu əməliyyat apara bilməmişdir. 10 min
fərari olub Ermənistan ordusunda. Özləri bunu etiraf ediblər. İndi onları əff etmək istəyirlər. İndi 5000-ini əff etmək istəyirlər, bəs qalan 5000 yəqin ki, çıxıb gedib artıq Ermənistanda yoxdur. Bir nəfər də Azərbaycan ordusunda silahlı qüvvələrimizdə fərari olmamışdır. Yaralanmış hərbiçilər, ağır yaralanmış hərbiçilər bir amalla yaşayırlar ki, tezliklə sağalıb yenə də döyüşə qayıtsınlar. Azərbaycan xalqı, Azərbaycan əskəri, zabiti yüksək mənəvi ruh göstərmişdir. Peşəkarlıq, qəhrəmanlıq öz yerində, mənəvi ruh. Və onlar bizi görəndə qaçırdılar bizim qabağımızdan. Hər gün biz onları qovurduq. Və bütün əməliyyatlar düşünülmüş şəkildə aparılmışdır. Hər gün, gün ərzində görülmüş işlər mərzə edilirdi mənə, müşavirələrə keçirilirdi. Növbəti gün ərzində görüləcək işlərin planı tutulurdu və deyə bilərəm ki, əksər hallarda nəzərdə tutduğumuz bütün məsələlər öz həllini tapdı. Əlbəttə, bəzi yerlərdə yubamalar oldu, bəzi yerlərdə daha da tez, yaxud da ki, daha da böyük həcmdə əməliyyat aparıla bilərdi. Ancaq bu müharibədir. Bunu planlaşdırmaq mümkün deyil. Hər gün bizim hərbçilərimiz öz həyatını risk altına atırdılar. Və o istihkamları, o müdafiə xətlərini keçmək həm peşəkarlıq, güc və cəsarət tələb edir. Ölümə gedirdilər bizim aslanlarımız, ölümə gedirdilər. Çünki onların işi haqq işiydi. Onlar öz torpaqları uğrunda vuruşurlar. Erməni əskərinin bizim torpağımızda nə işi var? Və mən bunu hələ bir neçə il bundan əvvəl demişdim. Bir beynəlxalq tədbirdə hansı erməni mənə sual vermişdi ki, orada deməli, snayper müxaribəsi gedir, yaxud da ki, erməni əskərləri ölür. Dedim ki, ölmək istəmirsə, rədd olsun bizim torpağımızdan. Müxaribə dövründə dəfələrlə demişdim. Tarix versin mənə Ermənistan rəhbəri, nə vaxt rədd olur bizim torpağımızdan. Həmən an biz müxaribəni dayandırırıq. Belə də oldu. 300-dən çox şəhər və kənd döyüş meydanında azad edildi. Ermənistan ordusunun beli qırıldı. Ermənistan ordusu məhv edildi. 10 min fərari olan ordu biabırçılıq və rəzalətdir. Zəncirlərlə bağlayırlar onlar döyüş məntəqələrində öz əskərlərini ki, qaçmasınlar. Zəncirlərlə. Bu vəhşilikdir. Öz əskərinə qarşı vəhşilikdir. Və Şuşa əməliyyatından sonra Ermənistan diz çökdü. Şuşa əməliyyatı ayrıca bir dastandır. Bu haqda hələ çox danışılacaq. Ancaq Şuşaya gedən hər bir adam o sıldırım qayaları görərkən təsəvvür edə bilmir ki, necə bu alınmaz qala alındı. Ancaq peşəkarlıq, rəşadət, qəhrəmanlıq və milli ruh hesabına biz Şuşanı azad eləmişik və düşmən diz çökdü. Qabağımızda başı nə idi? Ağ bayraq qaldırdı, öz məqlubiyyətini etiraf etdi. Noyabrın 10-da kapitulyasiya aktına imza atdı. Və biz bir güllə atmadan Kəlbəcər, Laçin və Ağdam rayonlarının işğal altında olan hissəsini də geri aldıq. İkinci Qarabağ müharibəsi bizim şanlı tariximizdir. Xalqımız əbədi bu müharibə ilə bağlı qürur hissi keçirəcək. Biz müzəffər xalq kimi özümüzü təsdiq eləmişik dünyada. Ermənistan isə məğlub edilmiş ölkədir. Bizim qarşımızda diz çökmüş ölkədir. Başını, boynunu bükmüş ölkədir. Və həmişə belə olacaq. Onların törətdikləri, vəhşilikləri görəndə adam dəhşətə gəlir. Bütün şəhərlərimiz dağıdılıb. Məscidlər dağıdılıb. Məscidlərdə inək donuz saxlayıblar. Bütün müsəlman aləmini təhqir ediblər. Qəbirləri dağıdıblar, qəbirləri şumlayıblar. Dəfn edilmiş insanları çıxardıb, onların qızıl dişlərini çıxardıblar. Və bu vəhşi dövr nədir? Vəhşi, elə vəhşi bəlkə də o qədər də ağır söz deyil. Bütün dünya gördü.
Nə idi onların əsas ideoloji amili? Ki onlar burada azlıqda yaşayan, mədəni, böyük sivilizasiya aid olan bir xalqdır. Ətrafında da vəhşi müsəlmanlar bunları əhatə edir. Buydu bu. Avropanın hər bir tinində bunu deyirlər. Rusiyanın hər bir tinində bunu deyirlər. Ki, bizə kömək eləyin, yoxsa ki, bizi burada boğarlar. İndi hər kəs gördü, bunun sivilizasiyası nədir, bunun mədəniyyəti nədir, bunun əxlaqı, mənəviyyatı nədir? Qəbirləri dağıdan, şumlayan, ölülərin qızıl dişlərini çıxaran, məsciddə donuz saxlayan vəhşidir. Başqa ad yoxdur. Bütün dünya bunu görüb və daha da çox görəcək. İndi azad edilmiş torpaqlara ezam olunan insanlar və xarici qonaqlar hər şeyi öz gözləri ilə görürlər. Biz bütün azad edilmiş torpaqları bərpa edəcəyik. Sadəcə olaraq, heç vaxt erməni vəhşiliyini biz unutmamalıyıq. Biz çox xeyrxah xalqıq. Bu həm bizim üstünlüyümüzdür. Eyni zamanda, qarşısında vəhşi olanda xeyrxah olmaq olmaz. Onlara elə cavab verməliyik ki, əbədi bunu saxlasınlar öz tarixi yaddaşlarında. Heç vaxt bu silinməsin onların yaddaşlarından. Və silinməyəcək. Və bugün orada baş qaldıran bəzi revanşist qüvvələr də bilməlidirlər. Dəmir yumruq yerindədir. Lazım olarsa elə əzəri bunların başını da əbədi buna son qoyulacaq. Bugünkü təntənəli mərasim bugün keçirilir. Bunun səbəbləri yəqin ki, sizə bəllidir. İlk növbədə yeni hərbi mükafatlar hazırlanmalı idi. Onlar yox idi. Onların dizaynı hazırlanmalı idi. Onların hazırlanması təşkil edilməli idi. Bu vaxt apardı. Eyni zamanda pandemiyaya görə qapalı yerlərdə belə mərasimlərin keçirilməsi mümkün deyil və hava şəraiti də uyğun olmalı idi. Bir də hərbi qənimətlər parkı hazır olmalı idi. Mən istəyirdim ki, parkın açılışı günündə biz görüşək və bu yüksək mükafatlar sizə təqdim edilsin və parkın ilk ziyarətçiləri siz olasınız. Buna görə bir qədər vaxt apardı, ancaq bugün bu mərasim keçirilir. Sizə Ali Başkomandan kimi öz dərin təşəkkürümü bildirmək istəyirəm. Siz xalqımızın üzünü ağ eləmişsiniz, dünya azərbaycanlılarının üzünü ağ eləmişsiniz. Bizim qələbəmiz təkcə xalqımızın qələbəsi deyil, bütün Türk dünyası bizim qələbəmizlə fəxr edir. Biz yeni reallıq yaratmışıq. Qan tökərək, cəsarət göstərərək, düşməni qovaraq yeni reallıq yaratmışıq. Və bugün hər kəs bizimlə hesablaşmalıdır və hesablaşacaqdır. Eşq olsun Azərbaycan Silahlı Qüvvələrinə, yaşasın Azərbaycan! Mayor Səfərli, Möhtərəm Prezident, Cənab Müzəffər Ali Başkomandan, bugün mən və döyüşçü yoldaşlarım, həyatımızın ən xoşbəxt, qürurlu anlarını yaşayırıq. Xalqımızın ümumilli lideri, Ulu Öndər, Heydər Əliyevin özü qədər inandığı və gələcəyinə böyük ümidlər bəslədiyi, Müzəffər Ali Başkomandanımızın rəhbərliyi etdiyi, rəşadətli, qalib Azərbaycan ordusunun əskəri, zabiti olmaq həqiqətən də qürur vericidir. Dəmir yumruq əməliyyatı ilə başlayan vətən müharibəsində biz qalib gəldik. Bu qələbə dövlətimizin və ordumuzun qələbəsidir. Bu qələbə xalqımızın birliyinin, vətənpərvərliyinin, həmrəyliyinin qələbəsidir. Bu qələbə, cənab prezident, şəxsən sizin, Müzəffər Ali Başkomandanımızın qələbəsidir. Yaxşı yadımdadır. Aprel döyüşlərindən sonra
Lələtəpe döyüşçüleriyle görüşte bir daha Ermənistan nərbi siyasi rəhbərliyini xəbərdarlıq etmişdiniz ki, Ermənistan silahlı qüvvələri aprel döyüşlərindən düzgün nəticə çıxarmasalar, Lələtəpe əməliyyatı təkrarlana bilər. Lakin Ermənistan riyakar, məkirli, hiləgər niyyətindən, əməlindən yenə də əl çəkmədi. Odur ki, Azərbaycan işğal edilmiş tarixi torpaqlarımızı azad edilməsi, Respublikamızın ərazi bütövlüyünün bərpa olunması üçün dəmir yumruq əməliyyatı ilə vətən müharibəsinə qalxdı. Biz döyüşlərə qələbə əzmi, böyük ruh yüksəliyi ilə gedirdik Cənab Ali Başkomandan. Yaxşı bilirdik ki, böyük zəfər hər birimizin iradəsindən, şücaətindən, qəhrəmanlığından çox asılıdır. Bizi döyüşdən döyüşə aparan Heydər Əliyev ənənələrinə sadiqliyimiz, Müzəffər Ali Başkomandanın qətiyyəti, mübarizliyi, vətənimizə olan böyük sevgimiz, ümumxalq şüarına çevrilmiş Qarabağ Azərbaycandır sözləri və arxamızda dağ kimi dayanmış gəlir bilən xalqımızın birliyidir. Yaxşı bilirdik ki, döyüşlərdə şəhid olsaq, intiqamımız alınacaq. Qanımız yerdə qalmayacaq. Ailələrimiz dövlətimizin diqqət və qayğısı ilə həyat olunacaq. Bu diqqət və qayğıya görə bir daha sizə minnətdarıq, Cənab Prezident. Məni yüksək fəxri ada, vətən müharibəsi qəhrəmanı adına layiq görmüsünüz. Bu, böyük etimad, eləcə də böyük məsuliyyətdir. Bir daha qarşınıza söz verib, and içirəm ki, indən sonra da Ulu Öndər Heydər Əliyevin ənənələrinə sadiq olacaq. Müzəffər Ali Başkomandanın rəhbərliyi altında vətənimə, dövlətimə, xalqıma sədaqətlə xidmət edəcəm. Diqqətinizə görə çox sağ olun. Kaptan Məmmədov, Cənab Ali Başkomandan, məruzə edirəm ki, işğal altında qalmış ərazilərimizin azad edilməsi ilə əlaqədar sizin əmrinizi hər bir hərbi qulluqçu kimi biz, Daxili İşlər Nazirliyinin daxili qoşunlarının xüsusiyyətləri də səbirsizliklə gözləyirdik. 44 günlük vətən müharibəsində qazanmış qələbədə iştirakımla şərəf və qürur duyuram. Vətən torpağın əli qarşılığında döyüşmək bizə də nəsib oldu və sonda şanlı qələbə əldə edildi. Azərbaycan tarixinə şanlı bir sərlənmə kimi həkk olundu. Biz bu müharibəni şəhidlərimizin canı, qanı bağısına, hərbiçilərimizin rəşadəti hesabına qazandıq. Hər dəfə döyüş atlanda bizi bir amal, bir məqsəd gücləndirirdi. Qısa müddət ərzində düşmənə sarsıcı zərbə vurub, torpaqlarımızı tapdaqdan azad edək. Vətən naminə qəhrəmanı göstərənlər, vətənin həyatı, sağlamlığı bağısına müdafiə edən döyüşçü yoldaşlarımız həmişə bizim ürəyimizdə və yaddaşımızdadır. Onlar heç vaxt unudulmayacaq. Bugün böyük azadlıq missiyasını yerinə yetirən bir qrup hərbi qulluqçularımız dövlətin orden və medalları ilə təltif olunur. Mənim xidmət etdiyim bölmə Füzuli, Şuşa, Kəlbəcər və Xocavənd istiqamətlərində döyüşlərdə və bu rayonların azad olmasına yaxından iştirak etmişdir. Həmin döyüşlərdə iştirakım dövlətimiz tərəfindən layiqincə qiymətləndirmiş və mən Qarabağ ordeni ilə tərtib olmuşam. Cənab Ali Başkomandan, icazə verin diqqətinizə görə sizə dərin təşəkkürümü bildirim. Müharibədə ağır döyüşlər atlarkən, vətən torpağın əl qarşısını azad edərkən, siz Müzəffər Ali Başkomandanın döyüş əmrini qat-qat artıran mənəvi dəstəyini hiss etmişik. Əmin ola bilərsiniz ki, Daxili İşlər Nazirliyinin daxili qoşunları qəhrəman Azərbaycan ordusu ilə çiyin-çiyinə, bundan sonra da vətənin azadlıq və suverenliyi, xalqımızın təhlükəsizliyi naminə yüksək döyüş qabiliyyəti və möhkəm iradə göstərəcək. Bu yolla canımızı belə əsirgəməyəcək.
Dikkatinize göre sağ olun. Sayın Valiş Komutanım, nereden bitti? Kaptan Udo. Muhterem Prezident. Cenab Müzaffer Ali Başkomandan. Azerbaycan tarihinin şanlı sahifelerinden olan 44 günlük vatan müharibəsində kazandığımız mühteşem qələbə ümumilli liderimiz Heydər Əliyevin arzusudur, vəsiyyətidir. Siz Şuşanı işğaldan azad olan günü Ulu Öndərimizin məzarına Şəhidlər Xiyabanını ziyaret edərkən demişdiniz. Mən xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim. Bəli, cənab prezident. Ulu Öndərimiz Heydər Əliyev deyirdi ki, müstəqil Azərbaycanın güclü ordusu olsun, peşəkar hərbiçilərimiz olsun. Onlar bütün dünyaya göstərsinlər ki, Azərbaycanlılar suda da, quruda da, səmada da düşmənlərimizi məhv etməyə qadirdilər. Elə bu məqsədlə də Ulu Öndərimiz 150 il bundan qabaq indiki Cəmşid Naxçıvanski adına hərbi liseyi yaratdı. Cənab Prezident, siz vaxtilə demişdiniz, müasir, mütəşəkkil ordunun yaradılmasında Heydər Əliyevin Azərbaycan xalqı qarşısında ən böyük xidmətlərindən biri olmuşdur. İndi isə mən, rəşadətli, qalib bir ordunun şəxsiyyəti adından böyük qürur hissi ilə deyirəm, Azərbaycan ordusunun qalib ordunun səviyyəsinə yüksəldilməsi, ordumuzun bütün güclü dünya orduları sırasında yer alması şəxsən sizin, Müzəffər Ali Başkomandanımızın adı ilə bağlıdır. Bu müharibədə digər amillərlə yanaşı, Ulu Öndərimizin Azərbaycançılıq məfkurəsi də qələbə çaldı, cənab prezident. Azərbaycan monoetnik dövlət olan Ermənistandan fərqli bir dövlətdir, tolerant bir ölkədir. Burada bir çox xalqların nümayəndələri, türklər, ləzgilər, avarlar, talışlar, ruslar, yəhudilər, udinlər, tatlar və digər xalqların nümayəndələri mehriban bir ailənin üzvü kimi yaşayırlar. Mən avar xalqın nümayəndəsiyəm, mən Azərbaycan vətəndaşıyam. Bizim bir adımız var, biz Azərbaycanlıyıq və Azərbaycanlı olmağımızla hər birimiz həmişə fəxr etmişik, bu gün də fəxr edirik. Bu birlik, bu dostluq, bu qardaşlıq, bu qələbəyə gedən yolda daha da möhkəmləndi, daha da bərkidi. Cənab Prezident, mən Xocavənd, Füzuli uğrunda gedən döyüşlərdən Qarabağımızın tacı olan Şuşa şəhərinə dək döyüş yolu keçmişəm. Daşaltı uğrunda gedən ölüm, qalım savaşında tabor komandirimiz ağır yaralandıqdan sonra ekstremal vəziyyətdə tabor komandiri kimi çətin, məsuliyyətli vəzifənin ağırlığını öz üzərimə götürərək şəxsiyyətimlə qarşımıza qoyulan mühüm döyüş tapşırıqlarının müvəffəqiyyətlə yerinə yetirilməsinə nail olmuşuq. Siz isə bütün xidmətlərimi nəzərə alaraq mənə ən yüksək fəxriyada Vətən Müharibəsi Qəhrəmanı adına layiq görmüşsünüz. Sizi əmin edirəm ki, bu ali etimadı bundan sonra da vətənimizə, dövlətimizə, millətimizə, öz doğma Azərbaycanımıza sədaqətli xidmətimlə doğrulacaq. Diqqətinizə görə. Polkovnik Ələkbərov. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, döyüş meydanında göstərdiyiniz şücaət nəticəsində torpaqlarımızın işğaldan azad edilməsi və yekunlaşan müharibəsi Ali Başkomandanınız altında zəfər təntənəsi kimi qeyd edilir. Azərbaycan tarixinin ən böyük sərkərdəsi kimi gördüyünüz işlər qalibiyyətinizin yekunlaşdırmışdır. Cənab Ali Başkomandan, Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin hər bir hərbi qulluqçuları kimi biz sərhədçilər də sizin hücum əmrinizi gözləyirdik. Düşmənin növbəti təxribatlarına cavab olaraq sizin Müzəffər Ali Başkomandanınız altında Dövlət Sərhəd Xidmətinin qarşısına qoyduğunuz tapşırıqlar uğurla icra olunmuşdur. Azərbaycan-İran Dövlət Sərhədinin 132 kilometrlik hissəsinin Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı rayonlarının, eləcə də Hadrut qəsəbəsinin, Şuşa şəhərinin
azad olunmasında Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçuları hüzayət və qəhrəmanlıq göstərmişdilər. Ermənistanla Dövlət Sərhədi boyu olan ərazilərimizdə və yüksəkliklərdə Azərbaycanın üçrəngli bayrağı, müzəffər bayrağı, zəfər bayrağı dalğalanmaqdadır. Xüsusilə qeyd etmək istəyirəm ki, İkinci Qarabağ müharibəsi dövründə ən itiri sürətli əməliyyat kimi yadda qalmış 24 saat ərzində 105 kilometr ərazini işğaldan azad edərək düşmənə ağır zərbələr endirmişdik. Dövlət sərhədində Bartaz, Şüratas, Qızıldaş kimi mühüm yüksəkliklər işğaldan azad edilmişdir. Dövlət sərhəd xidmətinin Harop, Quzğun və Hermes kimi pilotsuz uçuş aparatlarının peşəkar tətbiqi nəticəsində düşmən 290 texnikası məhv edilmişdir. Özümü çox xoşbəxt hesab edirəm ki, qədim Xudafərin körpüsünün və Zəngilan şəhərinin işğaldan azad olunmasını Cənab Ali Başkomandan sizə mövzu etmək şərəfi mənə nəsib olmuşdur. Vətən müharibəsində iştirakımıza görə xidmətlərimizi qiymətləndirərək yüksək dövlət mükafatı ilə təltif etdiyinizə görə sizə öz minnətdarlığımızı bildiririk. Möhtərəm Cənab Prezident, Cənab Ali Başkomandan, sizə əmin edirik ki, bütün Azərbaycan sərhədlərinin mühafizəyə götürülməsi kimi çətin və şərəfli tapşırığın öhdəsindən bundan sonra da əzmkarlıqla öhdəsindən gələcək. Qürurluyam ki, mən qalib Ali Başkomandanın, qalib dövlətin, qalib xalqın zabitiyəm. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, Qarabağ Azərbaycandır. Bir daha, əziz hərbçilər, sizi həm qələbə münasibəti ilə, həm yüksək mükafatlar münasibəti ilə ürəkdən təbrik edirəm. Sizə can sağlığı, yeni uğurlar, yeni qələbələr arzulayıram. Sağ olun.